Bura əslində şəhərin mərkəzi sayılır. Mənim qaldığım şəhərin mərkəzidir. Bu gün bazar günüdür, çox sakitçilikdir. Ona görə rahat danışa bilirəm. Küləkdən səs qarışıqlığı ola bilər. Çünki külək var arazda, amma hava çox yaxşıdır. Arxa tərəfdə gördüyünüz tikili kilsə kimi fəaliyyət göstərir. Ancaq içində kilsəyə aid olan sadəcə şamlar var. Yəni bir bilmirəm indi sizə but deyim, heykəl deyim, İsa Məsihin elə bir şey yoxdur içəridə. Başqa kilsələr də var. Ancaq bura biraz daha modern deyək də, yəni modern bir şeydir. Burada ad qoyma mərasimləri keçirilir. Uşaqlar doğulduqda onları Barnedop deyirlər. Birinci kilsə suyuna salıb çıxartmaq. O da internetdə gördüyünüz pirkol videolardakı kimi deyil. Yəni heç bu uşağı qolundan, başından tutub kilsənin suyuna soxmurlar. Sadəcə atası ya anası ya bir nəfər tutur və oradakı padri, ya nə bilim kilsə adamı deyək, kilsənin mollası deyək, bilmirəm nə deyək, o başına biraz su tökür. Yəni uşağı çimizdirərkən nə tərləsə elə bir çox Barnedopda olmuşam və görmüşəm onu necə olur. Məsəl üçün, müsəlman ölkələrində sünnət deyə bir şey var. Oğlan uşağını sünnət eləyirlər, ondan sonra pul verirlər. Burada da ona konfirmasyon deyirlər. Yəni 14-15 yaşı olanda ən çox may aylarında baş verir. Gənclər qızlı oğlanlı konfirmasyon keçirirlər və ailə üzvləri onlara pul hədiyə edir. Onlar da öz hesablarına qoyurlar. İstəyən özünə motosiklet alır, istəyən özünə maşın alır. Ki bunu bir çox uşaq gözləyir. Pravasını aldıqdan sonra maşın alır. Ona görə 17-18 yaşlı qızların da, oğlanların da demək olar 75%-nin maşını var və yaxud hələli atasının maşınından istifadə edir. Arxa tərəfdə, indi oranı da sizə bir-bir göstərəcəm. Borçlu Sərəqot var, o da hoteldir. O hotel isə bu qaldığım şəhərin ən zəngin adamının eviymiş, ən varlıqlı adamın eviymiş, çox böyükdür. Düşünün, hal-hazırda hotel kimi fəaliyyət göstərir, restoranı var, yataq otaqları var, yəni bir çox otağı var. Yəni, ora normal, adi bir eviymiş zamanında, ya da villa deyək. Sağ tərəfimdə isə nav var. Allah düşürməsin, yəni heç olmamışam. Bir dəfə işçi üçün getmişdik, yəni bizim iş yerinə işçi lazım idi, oradan işçi istəmişdik. Onda da verməmişdilər, dalaşıb çıxmışdıq ki, nə oldu, neçə vaxtda işçi axtardıq, vermişdik. Ora normalda nava işi olmayan insanlar yazılır, o bələdiyyə kimi düşünür. Əslində, bələdiyyə kommunədir, ancaq nav da bələdiyyə kimidir də, yəni bu işlərlə ilgilənir. Qalınan şəhərdə işsizlərin xəstə puludur, işsiz puludur. Yəni, məsəl üçün, bir nəfər işləyir. İndi mən, məsəl üçün, 100%-lik kontraktla işləyirəm. Əgər sabah xəstələnsəm 15 günlük, 20 günlük, ki Norveçə gəldiyim gündən belə bir şey olmayıb, ümid edirəm, olmaz da. Mənim iş yerindən aldığım maaş qədər hər günüm üçün maaş yatırılacaq hesabıma. Düz aylıq yatırılacaq, amma hər günüm hesablanacaq. Gündə normalda nə qədər qazanıramsa, o qədər pul hesabıma yatırılacaq. Çünki bunun üçün hər kəs vergi ödəyir. Sən ömrünün sonuna qədər vergi ödəyirsən. Ancaq bəlkə nə vaxtsa xəstələndin. Mən hal-hazırda, məsəl üçün, mən 6-7 ildə artıq full kontraktla işləyirəm. Və heç xəstələnməmişəm, ancaq vergimi ödəyirəm hər ay. Yəni, belədir, hər ay ödəyirsən ki, bəlkə hansısa ay 3 gün, 5 gün xəstələnərsən. Arxa tərəfdə isə böyük bir göl var. İndi o gölün yanına gedəcəyik. O göldən də sizə çəkiliş edəcəm. Çünki Norveçin dünyaya ithal etdiyi laks, yəni salmon balığının əslində oradan da tutulduğu, ancaq orada privat insanlar tuturlar. Yəni insanlar gedirlər, kartallar o balığı tutmaq üçün və oradan, çünki ona özəl qarmaq lazımdır ki, onu oradan tutasan. Gəlin yavaş-yavaş gedək ora. Həm özüm bugün yürüyüşə çıxmışam hal-hazırda. 8 kilometr yürümüşəm. Gündəli limitim var. 15-16 kilometr yürüdükdən sonra evə gedirəm. Gedək o gölün yanından da sizə maraqlı məlumatlar verəcəm və kameramı götürmüşəm özümlə şəkil çəkmək üçün. Videoya davam edək. Bu onun şiltidir. 1893-cü ildə Chicago'da hazırlanıbdır. Hal-hazırda gəlin tikliyə yaxınlaşaq. Görüntüsü budur. Yaxınlaşdıraq. Daha rahat görün. Gəldik, çıxdıq. O dediyim gölün kənarına. Bu göldən insanlar salmon balığı tuturlar. Yəni, laks balığı tuturlar. Və laks balığını bütün dünyaya ixrac edirlər. Yəni, bura sadəcə privat insanlar üçündür. Yoxsa Norveçlərin böyük
belə deyək, dənizin bir kənarını təpərə almış kimi həm suyun içindən, həm çölündən akvariumlar düzəldiblər və o akvariumların içində laks yetişdirirlər. Bəziləri proteinlə, bəziləri doğal yolla və yəni belə sayla sizə izah edə bilməyəcəyim tonlarla, yəni 100 tonlarla bütün dünyanın fərqli ölkələrinə laks ixrac edirlər, laks satırlar və Norveç demək olar, neftdən sonra gəlirinin böyük bir qismini laksdan əldə edir. Buradan isə insanlar pulla alırlar, kart alırlar, icazə kartıdır bu. Bunu siz həftə sonu üçün ala bilərsiniz, bir aylıq ala bilərsiniz və ya bir neçə saatlıq ala bilərsiniz. Və gəlirsiniz buradan, laks tutub aparırsınız. Özünüz evdə bişirib yiyə bilərsiniz. Ancaq bəlli bir normativ var, onun üstünə çıxa bilmirsiniz. Məsəl üçün, 2 dənə laks tutdunuz, 3-cünü tuta bilmərsiniz. Belə bir qanunları var. Ona görə də balıqçılıq bitmir, balıqçılıq məhv olmur. Məsəl üçün, eşitmişəm mən Azərbaycanda balıqçı dostlarımız var. Gəlirlər, tor qoşurlar gəminin önünə, yığıb balacalı, böyüklü aparırlar. İnsanlar ehtiyacı olan qədər balıq tutur. Yəni, ehtiyacı olmadığı sürəcə sport üçün gedib tutub balığı aparıb dağıtmır və yaxud atmır. Ən azından, yəni, yiyə biləcəyi qədərini götürüb gerisini suya buraxırlar və ya balaca balıq tutduqda suya buraxırlar. Bu da balıqçılığın bitməməsini, yəni bu günləri göstərir ki, bizə hələ də inkişaf var, hələ də insanlar qarmaqla gedirlər, heç balıqsız dönən görmürəm. Hava şərtləri ilə və yaxud balıq tutduğun yerdən çox şey asılıdır, ayrı bir şey. Ancaq normal bir balıqçı bilir harada balıq tutmalıdır, ona görə bir sıxıntı yaranmır. Bu göl Geyt Astranevi, yəni bu dağları sizə göstərəm, bu dağların hamısının üstündə olmuşam. Yəni yay turlarını bu ətrafda çevrə dağlardır, meşəliklərdir, yəni yaşıl dağlardır, ağaçlı dağlardır. Hamısının üstündə yayda hər dəfə birinə çıxıram, həm yürüyüş olur, həm aktiviti olur. Hətta videolar da var YouTube-da, başqa videolardan baxa bilərsiniz. Bu göl Geyt Astranevi-ndəki böyük bir gölə axır və orada isə, o göl isə okeanla birləşir. Qısa bir yeri var, orada yəni okeanla birləşir. Zatən Bergendir, Stavangerdir, onları xəritədə görə bilərsiniz rahat bir şəkildə necə okeanın ta qeysında yer alır. Şəhər haqqında, yəni Orkan qeyri balaca şəhərdir, yeni-yeni şəhər adını alıb. Səfərəmsə 2015-2016-da almışdı şəhər adını. 10 min nəfər insan yaşayır burada. Bəzən mənə yazırlar ki, Azərbaycanlılar tanışsan orada. Burada məndən başqa bir nəfər Azərbaycanlı var. Düzdür, Oslo'da var, nə bilim, Bergen'də çoxdur, Stavanger'də də var. Sadəcə sosial media işlətmədiyim üçün Facebook-u arada açıram, arada deaktiv edirəm, 6 ayla, 7 ayla girmirəm. Də Instagram'da aktiv olan. Ona görə elə çox əlaqəm yoxdur. Yəni, soruşurlar bəzən ki, Azərbaycanlılar harada toplaşır, harada yığışırlar. Valla xəbərim yoxdur, yəni harada toplaşdıqlarından. Çünki buranın sistemi elədir ki, mən inanmıram, hər həftə haradasa Azərbaycanlılar toplaşa. Çünki özünə vaxt ayırırsan, işinə vaxt ayırırsan, ailəvə vaxt ayırırsan, dostlarına vaxt ayırırsan. Hətta mənim kimi hobbisi olanların daha az vaxtı var. Çünki həm bridge kluba gedirəm, bridge oynamağa, həm indi bridge klubdan da sizin üçün video paylaşacağam. O oyun nə oyunudur, niyə Norveçlər sevir oyunu. Həm də futbola gedirəm sıx-sıx, şahmat oynayırıq uşaqlarla. Bilirsiniz, köhnə qədim əşyalar kolleksiyam var, bəzən antik dükanlarına gedirəm ona görə. Yəni, heç belə bir yerdə toplaşacaq vaxtım olmur. Ona görə özümdən bilirəm ki, hər Azərbaycanlı gedib haradasa toplaşacaq, hər həftə vaxtı olmaz. Yəni, ən azından mən elə düşünürəm. Varsa da lap yaxşı, yəni onların adına çox sevinirəm. Yəni, toplaşacaq vaxtı olmağı çox gözəl bir şeydir. Yəni, insanların bir-biri ilə əlaqə qurmağı, sosial, əsas da ölkəsindən kənarda yaşayan insanların öz həm yerləri ilə bərabər olması çox yaxşı bir şeydir. Yəni, ümid edirəm, bir çox Azərbaycanlıların belə bir şansı var. Mənim şəxsən yoxdur. Yəni, ona görə elə çox Azərbaycanlı tanımıram. Yəni, bir əlim barmaq sayını keçməyəcək qədər Azərbaycanlı tanıyıram Norveçdə. Yəni, mən tanıyıram və yəni, başqalarının bəlkə əlaqələri böyükdür.
Neyse, videomuz bu kadar. Eurovision videosu demiştiniz. Onu da bugün elə burada çekeceğim. Ve onu da ard arda paylaşacağım sizinle.